Təmir işləri aparan zaman qohum evlərinin birindən təsadüfən tapdığı eski pullar onu kolleksiyasiya çevirir. Necə deyərlər, göydən pul düşür. Azərbaycan Demokratik Respublikasına aid 1920-ci il buraxılışlı pul vahidi və vaxtı ilə dəyəri yüksək olmuş Çar Rusiyası ailə üzvünün şərəfinə tədavülə buraxılmış əskinaz onu sehirləyir. Beləcə hobi olaraq köhnə pulları yığmağa başlayır. Sovet hökuməti vaxtında belə pullar görünmürdü, tapılmırdı. Mən nəsə maraqlım oldu, o vaxtdan başladım pul yığmağa. Yığa-yığa tanış-tunuş xəbər tutdu, hərəsi 1-də, 2-də, 3-də, 5-də bu miqballa təxminən 150 ədəd kağız əskinazlarım var, dəmir pullar da var, onlar da gümüş pul da var. Sovet hökuməti buraxılan vaxtı pullar da var. Ən qədim pul, deməli, dəmir manatlardan 1842-ci ilin puludur bu. Üstünə yazılıb 2 qəpik. 66 yaşlı Salyan sakinli Fəxrəddin Əliyevin kolleksiyasını indi 30-dan çox ölkəyə aid olmaqla 1000-dən çox pul nişanı mövcuddur. Kolleksiyada olanların əksəriyyəti indi tədavüldə deyil, hər bir öz dövrünün tarixini bizə xatırladır. Kimdə köhnə pul olursa gətirib verir Fəxrəddin kişiyə. Masa üzərində pəhləvi, çar, sovet dövrünə aid düzdüyü pulları göstərib, həm dəyərindən, həm də dizaynından danışır. Bu kağız əskinazda 3 rubl 1905-ci ildə bıraxılıb. Keyfiyyətinə görə necə səliqəli qalıb? Haram. Çar hökuməti. Fəxrəddin kişi həyatı boyu iaşə xidmətində sadə işçi kimi çalışıb. Əslində özünü sırf kolleksiyaçı saymır. Bəzən yorulanda kolleksiyanı nəzərdən keçirib beynini bu tamaşaya verir. Deyir ki, bax onda əməlli başlı istirahət edir. Bu pul. Burada Kremlin şəkili var. Moskva. Yaxşı olardı ki, Xankəndinin, Şuşan, Qarabağın o yaxşı gözəl yerlərin şəkilləri olsa daha maraqlı olar. Azərbaycan pul kolleksiyaçılarının ən yaşlı nümayəndəsi olan Fəxrəddin kişinin bu arzusu yəqin ki, reallaşacaq və onun, eləcə də dünya pul kolleksiyaçılarının nümayişində biz üzərində Xankəndinin əksi olan milli pul nişanımızı da tezliklə görəcəyik. Sabutay Nağı, Bizim Media, Cənub Bürosu.